Ünsiyyət. Gəlin özümüzü, bir-birimizi tanıyaq, ünsiyyət edək, yaradanımızı tanıyaq. Radio Space-də verilişin müəllifi və aparıcısı Solmaz Əmirli. Salam, hörmətli iftara doğru proqramının dinləyiciləri. Mübarək Ramazan ayının son günlərini yaşayırıq. Uca Allahın ağıl verərək digər varlıqlardan fərqləndirdiyi, kamil olmaq üçün müxtəlif sınaqlardan keçirdiyi, Ramazan-ı Şərif kimi bir məktəblə mərtəbəsini artırdığı insan, eyni zamanda fitri vəhiy içində gəzdirən şuurlu bir kitabdır. Bugün bitməkdə olan mübarək ayın gətirdiyi sonsuz məmnunluq, Allah Taalanın rəhmətinə layiq olmaq ümidindən doğan inam hissi ilə bir daha insan olaraq özümüzə, nədən, nə üçün xəlq olunduğumuza nəzər salmalı, bizə ayrılan ömür sərmayəsini nəyə sərf etməli olduğumuz haqqında düşünməliyik. Bəli, hörmətli dinləyicilərimiz, iftar öncə söhbətimizin axarı ali varlıq olan insan, yəni bizlər haqqındadır. Həm söhbətim filologiya üzrə fəlsəfə doktoru Siracəddin müəllim Hacıdır. Beləliklə, Allah Taalanı sevərək yaratdığı insan haqqında danışdı. Kimdir insan, nə üçün yaradılıb, nəyinə vəzifələndirilib, yaradılışının səbəbi nədir? Solmaz xanım, öncə əziz dinləyicilərimizi bu mübarək Ramazan günlərində bir daha salamlayıram. Allahın rəhməti, bərəkəti və salamı onların və ailələrin üzərində olsun. Peyğəmbərimizin bir gözəl hədisi var. Peyğəmbərimiz buyurur ki, Ramazan səfərdir. Əslində, burada səfərin mənası, yəni ruhun səfəridir. Biz bu söhbətlərimizdə xatırlayırsa, dəfələrlə Ramazanın mədənin ac qalması, ancaq ruhun doyurulması olduğunu söylədi. Peyğəmbərimiz də buyurur ki, Ramazan səfərdir, oruç tutmaq bir səfərdir, yəni qəlbin səfəridir, ruhun səfəridir. Bu ayda qəlb yüksək mərtəbələrə ucala bilir, Allahın rəhmətini, bərəkətini daha dərindən hiss edə bilir. Ona görə biz Ramazan sona yaxınlaşır. Əslində biz Ramazanın 3-cü mərhələsinə daxil olduq. Bilirsiniz ki, Peyğəmbərimiz bunu 3 mərhələyə bölüb. Ramazanın əvvəli rəhmətdir, ortası məğfirətdir, yəni bağışlanmadır. Sonu da cəhənnəm əzabından, cəhənnəm atəşindən qurtuluşdur. Biz son günlərini yaşayırıq və bu mübarək Qədir gecəsinin olduğu bir günlər yaşayırıq. Təbii ki, kim doğrudan bu Ramazan boyunca öz ruhunu səfər etdirə bildisə, müəyyən bir nöqtədən ucalara yüksəldə bildisə, o qazanmış oldu. Çünki Ramazan bizdən vidalaşmağa hazırlaşır. Mən əziz dinləyicilərimizə bütün aylarını Ramazan ayı kimi yaşamağa tövsiyə edirəm. Qoy bütün aylar Ramazan ayı kimi sultan ayı olsun, Allahın sevdiyi ay olsun, Allahın rəhməti, bərəkəti və salamı bu aylarda onlarla olsun. Təbii ki, Ramazan da insan üçündür, Quran da insan üçündür. Əslində, bu Quranda insan demək bu şərti bir anlayışdır. Çünki, Solmaz xanım, Ramazanın bütün günləri insana aid olduğu kimi, Quranın bütövlüyü və Quranın hər sözü insana aiddir. Çünki Quranı Allah Taala insan üçün nazil etmişdir. Allahın məqsədi insanı tərbiyə eləməkdir, insanı gözəlləşdirməkdir, Allahın razı qala biləcəyi və cənnəti haqq edə biləcək bir mömin insan yetişdirməkdir. Buna görə də namazı əmr edib, buna görə də orucu əmr edib, buna görə də Ramazanı əmr edib, buna görə də Quran oxumağı əmr edib. Yəni Allahın bütün əmrlərinin, o cümlədən yasaqlarının səbəbi insanı kamilləşdirməkdir. Bu mənada biz Quran insanı oxuyan bir kitab. Gözəl bir söz işlətdiniz, şuurlu bir kitabdır insan. Yəni, Quran insanı oxuyur. Çünki insanı yaradan Allahdır, insanı ən gözəl tanıyan da Allahdır və Allah kitabında insanı ən gözəl tanıdandır. Biz insanı öyrənmək istəyiriksə, ilk növbədə insanı Allahdan öyrənməliyik ki, Allah insana hansı misiyanı yükləyib. Ümumiyyətlə, insan özünü dərk etmək üçün hər zaman düşüncəsində bu suallar olmalıdır. Məni kim yaratdı, nə üçün yaratdı, hardan gəlirəm və hara gedirəm? Bu suallar insanı daima axtarışa yönəldir. Bu, öz yaradılış məqsədini anlamağa yönəldir. Quran-ı Kərimdə insan sözü ümumiyyətlə kök mənası etibarlı üns ya da ənis kəlməsindən törüyür. Yəni, kök mənaları üns, ünsiyyət sözüdür oradandır. Ya da ənis, yaxın, dost mənasında kəlməsindən törəyib. Mənası öyrəşmək, cana yaxın olmaq, tənhalığa son qoymaq bu kimi mənalara gəlir. Əslində, Quran-ı Kərimin biz bütün bütövlükdə qavrasaq, bütövlükdə baxsaq, Quran-ı Kərim insana bir
psixoloji varlıq kimi baxır, bir bioloji varlıq kimi baxır, bir sosioloji varlıq kimi baxır, ictimai varlıq kimi baxır, dini varlıq kimi baxır və insan həyatının bütün yönlərinə bağlı önəmli düsturlar verir. Məsələn, Quran-ı Kerimdə 65 yerdə də ayrıca insan sözü keçib. Bilirsiniz ki, ayrıca bir insan surəsi də var. Bundan əlavə 18 dəfə insan mənasında 6 dəfə ünas mənalarında yenə də işlənib. Amma bütövlükdə bütün ayələrin dönüb dolaşdığı mərkəz nöqtəsi yenə də insandır. Allahın bir hədəfi var. Bu yaratdığı insanı necə xoşbəxt etmək olar? Allah insanı xoşbəxt, iki dünyanı xoşbəxt etmək üçün həm bu dünyasını, həm də axirətini gözəl yaratmaq üçün ona bir proqram göndərmiş. O proqramın adı Qurandır. Qurani Kərimin hədəfi də o insana doğru yolu, haqq yolunu, İslamın yolunu, ədalətin yolunu göstərməkdir. İnsana, məsələn, psixoloji varlıq kimi hansı keyfiyyətlərini Quran önə çəkib, istərsəniz biraz onların üzərində dayanıb. Qurana görə insan nankordur. Belə psixoloji tiplər var. Nankor, əslində biz nankor sözünü çox işlədirik. Yəni, Allahın verdiyi əmanəti qorumayan, ona xəyanət edən, onun qədrini bilməyən, nemətə şükür etməyən belə insan tipləri var Qurana görə. Qurani Kərimə görə insan səbirsiz və tələskəndir. Hər şeyin çox tez, elə bu dünyada, bu dəqiqədə və xüsusən bu düstur indiki çağımızda çox önəmli yer tutur. Məsələn, indiki gənclərin çoxu hər şeyi tez, sürətlə istəyirlər və daha çox nemətlərin həz tərəfinə yönəlirlər. Axirət tərəfinə yönəlmirlər. Ona görə insan qısa bir ərzində çox zəhmət çəkmədən nələrisə əldə etməyə çalışır. Bəzi zamanın sürətlə keçdiyindən şikayətlənirlər. Halbuki zaman elə həmin zamandır. Sadəcə biz özümüz tələskənik. Bəli, biz baxır o zamana nə məna yükləyirik. Əgər insan zamanını doğrudan da Allahın yönəltdiyi istiqamətdə xərcləsə, o zamanın nə qədər qiymətli olduğunu, nə qədər dəyərli olduğunu, hər saniyənin nə qədər bərəkətli olduğunu hiss edə bilər. Qurani Kərimin təsbitlərinin birinə görə insan zəif varlıq. Məsələn, çətinliyə düşən kimi bir tez sınır, tez əyilir, tez məsələn, naşkür olmağa başlayır. Məsələn, Qurani Kərimdə belə ayələr var ki, siz xoş günlərinizdə Allahı unudursunuz, çətinə düşən kimi yenidən Allahı xatırlayırsınız. Bu, sizin zəifliyinizi göstərir. Sonra, Qurani Kərim psixoloji tiplərdən biri kimi buyurur ki, insan qısqancdır. İnsanın xarakterində qısqançlıq var. Tez meyillənir. Başqalarında olduğu şeylərin onda olmasını və yaxud da ki, olmamasını istəyir. İnsanların bir psixoloji tipi kobud olmalarıdır. Məsələn, qırıcı, əzici, belə bir tip təsvir edib Qurani Kərim. İnsanların bir qismi azğındır. Psixoloji tip olaraq Allah Taala belə təsvir edir. Yəni, tez azırlar. Allahın qoyduğu yoldan çıxaraq başqa bir yolla özlərinə saadət axtarırlar. İnsanlar mübahisəni çox sevirlər. İnsan xarakterini, bax, elə bil ki, bir psixoloji kitab oxuyuruq sanki. Qurani Kərimin təqdim etdiyi bu hər bir tiplər hamısı psixoloji təhlilə möhtəc olan məsələlərdir. Mübahisəni çox sevir, mübahisəyə çox vaxt sərf eləyir. Sonra insanların bir qismi riyakardır. Göstərişə çox meyillidir. Özünü göstərim. Məsələn, bir var Qurani Kərim deyir ki, insanlar var, bir var olmaq, bir var görünmək. Olmaq odur ki, həqiqətən o adam, məsələn, səmimidir. Məsələn, dürüst adamdır. Bir də var ki, dürüst deyil, səmimi deyil, amma dürüst və səmimi kimi görünməyə çalışır. Qurani Kərim buna riyakar tip deyir. Sonra, Quranın təsbitinə görə insan xəsisdir. Dünya malını çox sevir insan və dünya malını çox sevdiyinə görə də xəsislik eləyir. Allahın verdiyi nemətin Allahdan olduğunu düşünmür. Sanki o nemətləri özü qazandığına inanır və Allahın verdiyi nemətləri Allahın buyurduğu istiqamətdə xərcləməyə çətinlik çəkir. Hətta bəzən öz ailəsinə də pulunu xərcləmir. Bu xəsis tiplərdə Quran gözəlcə təsvir eləyib ayələrdə. Quran-ı Kərimə görə psixoloji tiplərdən biri də məsələn həsəd etmək, yəni başqalarında var, onda olmasın, onda olmasın, məndə olsun. Bu tipli belə çeşitli mərtəbələrdə təsvir eləyib, yəni insan xarakterində həsədin də, paxıllığın da yeri olduğunu göstərib. Qurani Kərim psixoloji tiplərdən biri kimi təsvir eləyib, insan təkəbbürlüdür. Sanki dünyanı o yaradıb, heç ölümü düşünməzlər, yerişlərin də təsvir eləyib Qurani Kərim onların. Onlar başları dik yeriyərlər, sanki dünyanı bunlar yaradıblar, hər şeyin sahibi də bunlardır və Allah bu tipli insanlarda sevmədiyində bunun ardınca buyurur. Qurani Kərimə görə insan ziyan içindədir. Bilirsiniz, Əsr surəsi var, orada hüsrandadır. Bəli, insan hüsrandadır, ziyan içərisindədir. O ziyan içərisində olmamaq üçün Allah Taala orada 4 dənə maddə göstərib ki, ey insan, əgər sən insanlara iman edirsənsə ziyanda deyilsən, insanlara haqqı, doğrunu, ədaləti, Allahın varlıq və birliyini tövsiyə edirsənsə ziyanda deyilsən, səbri tövsiyə edirsənsə ziyanda deyilsən, bir də salih əməllərin varsa ziyanda deyilsən. Əslində bu möhtəşəm bir
surədir, Əsr surəsi. Böyük alimlər də bu surənin bağlı çox gözəl sözlər söyləyiblər. İnsana bir yol göstərir. Əgər zamanını bərəkətləndirmək istəyirsənsə, Allahın səndən razı qalmağını istəyirsənsə, Allahın sənə verdiyi ömrü bu dörd şeyə xərclə. Bu dörd şeyə xərcləmədiyin ömür sənin deyil. Ziyandasan, o insana ziyanda olduğunu söylüyor. Səcədə müəllim, bayaqdan sadaladığınız baxın o xüsusiyyətlər Qurani Kərimdən, yəni o psixoloji tiplər. Əslində, yəni həqiqətən də bizim müşahidə etdiyimiz, gördüyümüz və ətrafımızda, yəni rastlaşdığımız insan tipləridir. Amma bu insan tiplərinin içindən Allah Taala kamil bir insan seçmək istəyir. Deyir ki, kamil ol, mənə tərəf gəlmək üçün özünü tərbiyə elə və tərbiyə etməyin yollarını da göstərir. Bəli. Çox doğru buyurursunuz. Öncə Allah insana tərbiyə etmək üçün təsəvvür verir. İnsan təsəvvürü, yəni istədiyi insan tipi nədir? Allah bizdən nə istəyir? Allah bizim necə olmağımızı istəyir? Ona görə insanın öncə Qurani Kərim insana insanın yaradılış məqsədini izah edir. Bax, nə buyurur Qurani Kərim? Deyir ki, ey insan, mən səni və cinləri Allaha qulluq etmək üçün yaratmışam. Ən önəmli təsbitin biri budur. Yəni, insan mən nə üçün yaradılmışam sualına cavab vermək istəyirsə, axtarırsa bu sualın cavabını, Allah o sualın cavabını vermiş. Səni Allaha qulluq etmək üçün yaratmışam. Allaha qulluq insana qulluqdur. Yəni, insan Allaha necə yaxınlaşa bilər? İnsan insana xidmət edərək yaxınlaşa bilər. Ədalətli olaraq yaxınlaşa bilər. Təvazökar olaraq yaxınlaşa bilər. Sonra buyurur ki, sən mənim şah əsərimsən. Xəlifəmsən yer üzündə. Bəli, sən mənim şah əsərimsən. Allah əslində bütün kainatı yaratmazdan əvvəl, belə demək mümkünsə, insan haqqında düşünüb. Bütün kainatdakı varlıqları insandan öncə yaradıb. Niyə görə? Çünki bütün kainatdakı varlıqları insanın ehtiyacına uyğun dizayn eləyib. Suyu elə yaradıb ki, insan istifadə edə bilsin. Günəşi elə bir ölçü qoyub ki, insan istifadə edə bilsin. Bütün bunlardan sonra insanı xəlq eləyib. Yəni, insana hər bir ayəsi ilə də insana mesaj verib ki, ey insan, sən mənim üçün çox dəyərlisən. Bu ayədə Bəqərə 29-da yer üzündə olanların hamısını sizə görə xəlq edən, sonra göyə tərəf yönəlib, onu 7 qat göy edən odur. Hər şeyi bilir. Hər şeyi bilir, yəni sənin ehtiyacını da bilir. Doğrudan bax, insanı bu dünyadan götürsəydi, bu dünyanın nə önəmi olar? İnsansız bu kainatın heç bir anlamı yoxdur. Ona görə də gerçəkdən Allah Taala buyurur ki, mən hər şeyi sənin üçün yaratmışam və sənin ehtiyacına görə yaratmışam. Çünki sən mənim şah əsərimsən. Amma sonra nə deyir? Kainatı sənin əmrinə vermişəm. Yer üzünün xəlifəsi olmaq nədir? İnsan yer üzünün xəlifəsi olmaq imkanına yaradılıb. Bunun mənası odur ki, insan yer üzünü idarə etməklə vəzifələndirilib. Yəni, yer üzünün xəlifəsi demək o demək deyil ki, hamı yer üzünün xəlifəsidir. Xeyr, əgər sən özün Allahın tərbiyə sisteminə keçmisənsə, özünü Allahın dediyi kimi tərbiyə etmisənsə, yer üzünün idarəçiliyi sənə verilib. Yer üzünün idarəçiliyi bizə verilmək çox böyük həm də məsuliyyət deməkdir. Onda yer üzündə baş verən bu fitnə fəsadlar, bu ekoloji pozğunluq, insanlar arasındakı bu münasibətlərin hamısının məsuliyyəti də insanın üzərinə düşmüş olur. Ona görə də Allah Taala buyurur ki, Allah insanlara zülm etməz. İnsanlar özləri üzərinə zülm edərlər. Bəli. Həqiqətən də doğru. Belədir. İnsan öz özünə zülm edər. Allah əslə zülm etməz. Allah əslə zalim ola bilməz. Allah hər zaman buna biz sünnətullah deyirik. Qanunların belə qoyub ki, sən mənə doğru gəl ki, mən sənə doğru gəlim. Sən məni xatırla ki, mən səni xatırlayım. Sən mənə dua et ki, mən də sənə dua edim. Bunun önəmi odur ki, insan addım atmalıdır. İnsan iradəli varlıqdır. Allah insanın ondan istəməsini sevir. Çünki Allahdan istəmək insana şərəf verir. Onun dəyərini artırır. Ona görə insana deyir ki, sən kainatı sənin üçün yaratmışam. Səni Allaha qulluq üçün yaratmışam. Kainatı sənin əmrinə vermişəm, sən Allahın şah əsərisən, sən xəlifəsən, sonra nə buyurur? Sən izzət və şərəf sahibisən. Sən belə olmalısan, izzət və şərəf sahibi olmağın da düsturu odur ki, yalnız Allaha iman etməklə insan öz şərəf və izzətini qoruya bilər. Allahın gözündə belə demək mümkünsə, insanın dəyəri budur. Sonra sən ağıllı varlıqsan. Səni başqa varlıqlardan seçdim, başqa varlıqdan seçilmə əlamətinin biri odur ki, sən ağıllısan. Və ağıllı olmağa da yük qoyur. Qurani Kərim, əgər insan ağlından, məsələn, Qurani Kərim ağlı olan insanlara o zaman ağıllı deyir ki, insan o ağlından doğru istiqamətdə istifadə eləmiş olsun. Allah, uca Allah istifadə olunmayan ağla ölü ağıl deyir. Deyir ki, ey insan, mən sənə ağıl kimi mükəmməl bir nemət vermişəm, sən ona şükür etməlisən. Bu ağla şükür etməyin də ölçüsü ona düşünməkdir, həqiqəti görməkdir, Allaha itayət etməkdir.
Sonra Allah buyurur ki, sənə mən ruh üfləmişim. Sən iradəli varlıqsan. İradəli varlıq olmaq seçmə imkanı olan varlıq deməkdir. İnsanın seçmə imkanı var. İnsan ağa qaradan seçməlidir, doğru əyərdən seçməlidir, nəyin düz olmanı seçməlidir. Əgər insan doğru seçim edirsə, iradə nemətinə şükür etmiş olur. Əgər insan doğru seçim etmiş olursa, sonra Allah buyurur ki, mən səni vicdanlı varlıq yaratmışam. İnsanın vicdanı var və Allahın ölçüsünə görə əslində Solmaz xanım, vicdan yox olmaz. Günahlar, pis əməllər vicdanın üstünü örtər. Pərdəliyir. Və o əslində imana gəlmək də o pərdəni götürmək, o vicdanın gözəlliyini üzərə çıxarmaqdır. Sonra insan şuurlu varlıqdır. İnsan ünsiyyətə möhtac varlıqdır. Biz bir-birimizə möhtacıq. İnsanlar bir-birinə möhtacdır. Quran-ı Kerimdə insanın yaradılışının 4 mərhələsi var. Birinci mərhələ elementar mərhələ, mən buna deyirəm. Elementar yaradılış mərhələsi. Elementar yaradılış mərhələsində insanın varlığının əsasında iki şey durduğu göstərilir. Biri sudur, biri torpaqdır. Bax, istərsəniz bəzi ayələri mən oxuyum oradan. Görün insanın elementar yaradılış mərhələsini uca Allah necə yazır. Mən sizi sudan yaratdım. Mən sizi torpaq növündən yaratdım. Mən sizi səs verən palçıqdan yaratdım. Mən sizi pişmiş palçıqdan yaratdım. Mən sizi qatılaşmış palçıqdan yaratdım. Bir palçıq növündən yaratdım. Yapışqan bir palçıqdan yaratdım. Doymuş bir palçıqdan yaratdım. Buna biz deyirik elementar yaradılış. Elementar yaradılışın əsasında fikir versə iki dənə şey var. Su və torpaq. Əslində insanın bədənində də iki şey var. Su və torpaq. Bizim bədənimizdəki minerallar hamısı su və torpaqdandır. Çünki yediyimiz qidalar su və torpaqla bəslənmiş qidalardır. Ona görə də Allah insanın elementar yaradılışını tam izah edib. Təbii ki, bunların hamısının ayrıca açıqlaması var. Bizim bu proqramımızın imkanları xaricində olduğuna görə biz sadəcə toxunuruq bu məsələyə. İkinci mərhələ bioloji mərhələdir. Orada Allah buyurur ki, mən sizi bir tək canlıdan yaratdım. Biz buna ilk canlı da deyə bilərik. Sonra bu ilk canlıdan Adəmi yaratdım, Adəm övladlarını yaratdım. Üçüncü mərhələ doğumdan öncəki embriyoloji mərhələ deyirəm mən buna. Yəni, ana bətində insanın keçdiyi bütün mərhələri Quran-ı Kerim bir-bir sadalayır. Və müasir tibb elmi Quranın təsbit etdiklərinin hamısının 100% elmi olduğu qənaətindədir. Doğumdan öncə embriyoloji mərhələ. 4 doğumdan sonraki mərhələni təsvir edir. Quran-ı Kerimin birinci vəzifəsi Allahı insana tanıtmaqdır. Dini insana tanıtmaqdır, peyğəmbərləri insana tanıtmaqdır, insanın özünü özünə tanıtmaqdır. Çünki özünü tanıyan Rəbbini tanıyar, buyurur. Hədislərdə Quran-ı Kerim insanla bağlı peyğəmbərimiz nələr buyurur? İstərsəniz bəzi tezislərdə ondan söyləyim. Peyğəmbərimiz buyurur ki, insanlar hamısı İslam fitrəti ilə doğulur. Və müsəlmanlar söyləməyib. Bütün insanlar İslam fitrəti ilə doğulur. İslam fitrətindən doğulmaq açması təfsirlərdə necədir? Yəni, insan Allaha möhtac varlıq olaraq doğulub, insan ədaləti sevən bir varlıq olaraq doğulub, insan haqqı, ədaləti, düzlüyə meyilli varlıqdır və insan Allaha tanıma imkanları ilə yaratılmış bir varlıqdır. İnsanın fitrətində bu qanunlar qoyulub, yəni bizdən asılı olmayaraq, bizim əməyimiz olmadan Allah təala insanın fitrətinə, insana aid bütün gözəl özəlliklərin hamısını yazıb oraya. Sonra isə hansı mühitə düşməyindən? Bəli, o hədisin ardı belə də xatırlayırsa, sonra valideynləri onları ya məcusi, ya xristiyan, ya da başqa birisi edirlər. Yəni, fitrət olaraq, doğuluşu olaraq insanın İslam fitrəti ilə doğulduğunu Peyğəmbərimiz buyurur. Quran-ı Kerimdə buyurur ki, mən sizi ən gözəl biçimdə yaratdım. Əgər siz Allahın proqramı ilə, belə desək, Allahın Quranı ilə tərbiyə olunsanız, siz ən üstün, mələklərdən də üstün bir varlıq olursunuz. Əgər siz azsanız, yolunuzdan çıxsanız, Allahın proqramını, buyruqlarından imtina etsəniz, siz aşağıların aşağısı olursunuz. Bu da Quran-ı Kerimin bir ayəsidir. Peyğəmbərimiz buyurur ki, insan dünya, bu keçici, fani dünya çox meyillidir və aldanma ehtimalı həddən artıq böyükdür. Onu bu dünya nemətlərindən qorunmağın yolu ona ahirət inancı verməkdir. İnsanı Peyğəmbərimiz buyurur ki, şərdən, bəladan, pisliklərdən, günahlardan qorumağın yolu odur ki, insana mükəmməl bir ahirət inancı vermək lazımdır. Çünki bir insan ahirətə gedəcəyinə inanırsa, Allahın hüzurunda dayanacağını, haqq hesab verəcəyini, bu dünyadakı bütün əməllərinə görə sorğu-suala çəkiləcəyini düşünürsə, təbii ki, o bu dünyadakı həyatını
başka gözle yanaşır ve bu dünyanın bir nimet olduğunu bilip bu dünyada aldığı her nefesi ahiret azugesine, gıdasına, ehtiyatına çevirmiş olacak. Bir müvekkati yer bilecek. Evet. O nimetlerin özünü de bir müvekkati sınav vasıtası kimi yanaşacak. Evet. Peygamberimiz buyurur ki bir insanı öldürmek insanlığı öldürmek kimidir. Aslında bu Kur'an ayetidir bilirsiniz. Evet. Bir günahsız bir insanı öldürmek dünyanın bütün insanlığı öldürmek kimidir. Peygamberimiz buyurur ki ey insan Allah seni boşuna yaratmamıştır. Bu çok önemli bir hadistir. Yani Allah insanlarımız bu düşünceye Kur'an'ın içerisinde yerleşmiş bu düşünceye inanmalıdırlar ki Allah tek insandan söhbet etmir. Ne yaradıbsa onu meksetli ve hedefli yaradılıb. Mənalı ve meksetli yaradılıb. Allah'ın əsla Allah boşuna məşğul olmaz. Allah bir küçük həşərat yaradıbsa, bir yarpaq yaradıbsa, bir su yaradıbsa mütləq ve mütləq onun bir mənası ve məqsədi var. Yani insana demək istəyir ki, ey insan bir qarışqanın, bir arının, bir ağacın mənası ve məqsədi olsun da sənin kimi Allah'ın şah əsərinin mənası ve məqsədi olmasın mı? Sən özünü tanı ki, Allah'ın sənə yüklədiyi mənanı da anlaya biləsən. Peygamberimiz buyurur ki, insanı yalnız Allah'ın rəhməti xilas edəcək. Başqa qurtuluş xilas yolumuz yoxdur. Yalnız Allah'ın rəhməti bizi xilas edə bilər. Peygamberimiz buyurur ki, insan Allah'a möhtaçdır. Gerçekten insan bunu dərk eləməsi lazım ki, o Allah'a möhtaçdır. Çünkü bayaq da buyurduk, insan zəif varlıqdır. İnsan hayatın bu ağır yükünə, bu ağır imtihanlarını Allahsız çəkə bilməz. Yalnız Allah sevgisini qəlbinə yerləşdirmiş insan güclü olar və bu yükü çəkə bilər. Çünki Qurana görə iman bir imkandır. Quran bir imkandır. Allah'a inanmaq bir imkandır və insana böyük bir güc verir. Sonra Peygamberimiz buyurur ki, ey insan, sən bu dünyada imtihandasın. Bu dünyada səfərdəsən. Peygamberimiz buyurur ki, insanlar iki nimetin dəyərini bilməzlər. Biri vaxt, biri də sağlamlıq. Peygamberimiz buyurur ki, insan iki nimetin dəyərini bilməz. Onlardan biri vaxt, biri də sağlamlıqdır. Ailə içərisində ölçülər, yəni insanlar ailə içərisində, cəmiyyət içərisində, toplum içərisində insanların vəhdətdə olmasını, birlikdə olmasını, birliyə çalışmasını, ayrılmamalarını istəyir Peygamberimiz və Quranımız. Mən əslində bu birliyin altı belə şərtin özüm belə deyək, düsturlaşdırmışam Solmaz xanım. Məsələn, bir ailədə insanları bir-birinə necə bağlayaq? Bir cəmiyyətdə insanları bir-birinə necə bağlayaq? Bir, səccadə birliyi deyirəm onu. Ailədə, ailə üzvləri arasında səccadə birliyi olmalıdır. Yəni, ibadət birliyi. Toplu ibadət eləməliyik. Bu dua, şərti olaraq səccadə birliyi deyirəm. Bu namaz da ola bilər, dua da ola bilər, ailədə hamı oruç da tuta bilər. İnanılmaz bir şeydir bu. Ailəni bir-birinə bağlayan ən önəmli faktorlardan biri səccadə birliyidir. İkincisi Solmaz xanım, mən buna süfrə birliyi deyirəm. Yəni insanlar mütləq evdə heç olmasa gündə bir dəfə ailəcə yemək yeməlidirlər. Üçüncü birliyə mən səyahət birliyi deyirəm. Lap bir Bakı şəhərindən kənara çıxırsınızsa mütləq ailə ilə getmək lazımdır, uşaqlarla getmək lazımdır. Əziz valideynlər, inanın ki, səyahət ailə üzvlərini bir-birinə çox bağlayan bir faktordur. Dördüncü mənbuna kitab birliyi deyirəm. Məsələn, hər həftə ailədə bir kitab günü olsun. Məsələn, Quran günü olsun. Quran günü olmasın, bir roman günü olsun. Ailə üzvlərindən biri o kitabdan 2 səhifə, 3 səhifə oxuyur. Ailənin bütün üzvləri də ona qulaq asırlar, sonra müzakirə edirlər. Bu ailədə bu kitab gününün təsis olunması, hətta kitab saadının təsis olunması inanılmaz ailə üzvlərini bir-birinə bağlayır. Sonra ailə üzvləri arasında 5-ci birlik iş birliyidir. Mütləq bir iş görəndə, məsələn, ana mətbəxtdə işləyirsə ona kömək eləmək lazımdır. Ata bir iş görürsə ona kömək eləmək lazımdır. Hər kəsin görülən işdə əməyi olanda o iş sevilir hər tərəfdən. Sonra bir də sevgi birliyi. Yəni hər kəs bir-birinin çətin günündə, dar günündə bir-birinə bağlanmalıdır ki, bu 5 birlik, 6 birlik, səccadə birliyi, süfrə birliyi, səyahət birliyi, kitab birliyi, iş birliyi, sevgi birliyi ailəni çox güclü şəkildə bir-birinə bağlayır. Əslində bunu biz cəmiyyətə də aid edə bilərik. Məsələn, radiolarımızda, televizorlarımızda kitab günü olsun. Belə deyilmi? Bunları biz dinləyək, müzakirə eləyək, burada iştirak eləyək. Allahın xas qulları var Qur'an-ı Kerimdə. Bu ayaqda sualını biri səsdir ki, Allah bizdən hansı insan olmamızı istəyir? Allah xas qullarını da ölçüsünü verib, Solmaz xanım. Birinci deyir, o insanlar təvazökardırlar. O insanlar səcdəni çox sevərlər. O insanlar qiyamətə, ahirətə, hesaba inanarlar. Xas qullar bir-birinə salam verərlər. Xas qullar cəhənnəm əzabından qorxarlar. Ondan uzaq tutmaq üçün Allahın əmirlərini sevə-sevə yerinə yetirərlər. Xas qullar infak edərlər, sevdiklərindən verərlər, sevə-sevə verərlər, azından çox verərlər.
Xas qullar israfçı deyillər, əslə israfa meyilləməzlər. Xas qullar xəsis deyillər. Xas qullar ilah olaraq ancaq Allahı tanıyarlar. Xas qulların üzündə həmişə təbəssüm olurlar. Onlar günahsız bir cana qıymazlar. Onlar zinaya yaxınlaşmazlar. Onlar tövbəni çox sevərlər. Onlar yaradılanları yaradandan ötürü sevərlər. Mən gəlmədim dava üçün, mənim işim sevi üçün, dostun evi könüllərdir, könüllər tikməyə gəldim. Bunu Yunus Əmrə buyurur. Yəni, onlar dostun evi, Allahın evi belə deyək şərt olaraq, insanların könüllərdir. Onlar insanların könüllərini qırmazlar, onlar qıybət etməzlər, onlar yalan yerə şahidlik etməzlər, onlar təmizkardırlar, çalışqandırlar, səbirlidirlər, cömərtdirlər, onlar tövhidə inanırlar. Kamil insan obrazı. Bəli, onlar namazdan doymazlar. Bir namazı qılarlar, o biri namazı həsrətlə gözləyərlər. Namazda ağlayarlar, huşu içərisində olarlar. Quran-ı Kerim oxuyanda bütün qəlbləri hərəkətə gələr. Allah adı çəkiləndə onların qəlbləri ürpənər. Onlar sözlərində durarlar. Əhdə vəfa göstərərlər. Onlar əxlaq sahibidirlər. Onlar həccə gedirlər və həcdən doymazlar. Onlar zəkatlarını sevə-sevə verərlər. Onlar uşaqları günahsız yerə öldürməzlər. Yəni, ruzi qorxusu ilə uşaqlarınızı öldürməyin. Allahın bir ayəsidir. Onlar yetimlərin malına toxunmazlar. Onlar Quran oxuyarlar. Onlar Quranı öyrənərlər və öyrədərlər. Onlar səmimidirlər. Yəni, Quran-ı Kerimdə Allah Tala bu özlərin hamısını o insanların özəlliyi kimi verilib. Ümumiyyətlə, Allahın istədiyi odur ki, hər şey insan üçün rahat olsun. İnsan bu dünyaya aldanmasın. Allahın verdiyi ölçü budur. Allah istəyir ki, biz iki dünyalı olaq. Həm bu dünyamız gözəl olsun, həm də axirətimiz gözəl olsun. Bunları etmək üçün də Allah hər şey edib, Solmaz xanım. Quranı indirib bunun üçün, bütün peyğəmbərləri göndərib bunun üçün, bütün Allahın əmr etdiyi yasaqlar və qadağalar, bütün bax bu Ramazan tutmuş, namaz, oruç, zəkat, hamısı insanı xoşbəxt etmək üçündür. Ona görə mən inanıram ki, insanlarımız da o Allahın bizim üzərimizə yüklədiyi dəyəri görüb, dəyərləndirib və ona uyğun yaşamağa çalışacaqlar. Bu əziz Ramazan günlərində istərdim ki, bir dua ilə, əgər vaxtımız varsa dua ilə qutaraq mən. Əziz dinləyicilərimiz, sevimli möminlər, uca Allah qəlblərinizi məzlumlara məkan etsin. Amin. Uca Allah qəlblərinizi məzlumlara məkan etsin. Qəlbləriniz bayram yeri olsun. Sevgi, rəhmət, mərhəmət və şəfqət qəlblərinizdə taxt qursun. Yetimlər ahirətdə şahidləriniz olsun. Yetimlər ahirətdə şahidləriniz olsun. Quran ahirətdə şahidiniz olsun. Uca Allah oxumağı, anlamağı, öyrənməyi və öyrətməyi bizə nəsib etsin. Uca Allah bizi əff etsin. Amin. Ya Rəbbil Aləmin. Amin. Allah sizdən qəbul etsin bu gözəl söhbəti. Sıracədin müəllim, hörmətli dinləyicilərimiz. Bəli, duaların geri qaytarılmadığı, qəbul olandığı bir saatdan yetərincə istifadə edək. Uca Allaha bol-bol dua edək. İnşallah dualarımız qəbul olar. İndi isə sabah iftar öncəyə qədər sizinlə sağollaşırıq. Allah amanında qalın.